Yoxudur, bəlkə də imkan eləyir fəaləsi. Bizim də Lənkəranın qeyrətli oğlanları haqqında, Lənkəranımız haqqında bir gözəl meyxanamız var. İndi gözəldir, gözəldir, ancaq biz belə deyirik, gözəldir. Ağladı, ağladı. Yoxudurlar, məskənidir Lənkəran. Şərafətli oğulların məskənidir Lənkəran. Tarixə bax, gör necə qeyrətli oğullar var. Yaxşılara hansı yerdə biz kimi baxırlar?
gəlidir Lənkəran. Tarixə bax gör necə qeyrətli oğullar var. Əsarətli oğulların məşəridir Lənkəran. Sağ olun, qardaşlar. Allah sizi var eləsin. Tək bizə, mənə aid deyil bu meyxananı, mən yazıram, oxuyuram. Amma bunu bütün Lənkəran qeyrətli oğulları üçün əsl həqiqətdə oxumuşam. Başda bizim Rövşən qardaşımız olmaqla, böyük qardaşı, alqışlayın ürəkdən. Sağ olun.